da bilmeyiblər ki, mənim iki dənə qızım var. Mən həmişə demişəm ki, mənim iki oğlum var. Çünki qızımı söysəydilər, mən onu deyə bilməzdim. Amma oğlumu söysəydilər, oğuldu da, söylər də, döylər də. Həkimim dedim ki, sizdə elə bir dərmanı, ya elə bir iğni ola bilər ki, onu mənə vurasız, bu Şuşa ilə bağlı xatirələrim olmasın. Bizim başımıza gəlməyən işgəncə qalmadan, elə bir dənə Allahdan arzulu edirdisin, ay Allah, ölə ki, səhər açılmasın da, görməyək. Bizi tutanda yayırdı. Bizi gətirdilər saldırar bura. Çox idi, millət bel-beləydi. Arvad, qız, gəlin, əsgər, nə bilim. Qoca, cavan da hər yerdən var idi, əsir. Sonra buradan çıxartdılar. Qışda böyle bir şiddətdilər də. Orada qalmaq olmaz axı. 94-cü ilin aprel ayının 26-sı məni bak Xankəndindən, qospitaldan gətiriblər Kamazla buranı. 4-5 nəfər idi. Həmin Kamaz var, orada dayanıb, hovuzun yanında. Diyanıb bizi düşürüblər, burada üstlərimizi axtarıblar, sonra işkəncələr veriblər, aparıblar kameraya. Burada mənə dəfələr işkəncə verdilər, sonra mənə şötürməsini içəri apardılar, orada da girişdə sol tarafta zizləm var, oraya saldılar, orada gizlətdilər. Ümidim yox ki, mən gəlib buranı görəcəm. Şötürməsindən sağ salama çıxacaq, ümidim yox idi. Bir əsir, bilsən hər dəqiqəsi ölümdür də. İncidirlər, deyirsən ki, öldürə, canım qutaradı. Burada işgəncələr alan vaxtı ancaq ölüm idi mənə olsun. İstəmirsin, səhər açın. Öz doğma torpağında gətirsən, burada əsir saxlayalar, döyələr, incidələr, nə bilim, toka verələr, təhqir eləyələr, dişini çəkələr. Qıza gəlinə işgəncə verdilər burada, onu danışmağa Allah həm də olsun bədənim uğuşub açılır mənə. O qədər bunlar Allahsız, o qədər bunlar millətidir ki, hamilə qızı, hamilə gəlini burada bizim gözümüzün qabandadana başını için oyun açırdılar, qarını yardılar, uşağı çıxartdılar, əlin şeyinə, məftillə bağlayıb sürürdülər aşağı yuxarı, başına nə bilim, 100 dənə pisliyə açırdılar. Həsən Azahid, 1960-cı ildə Bakı şəhərində anadan olmuşam. 1979-81-ci ildə Sovet ordusunda Əfqanistanda xidmət eləmişəm, Əfqanistan müharibəsinin iştirakçısıyam. 1993-cü ildə bizim ordu qurulanda könüllü özüm Füzuli rayon Vankomatına ərzə vermişəm, komissarlığına ərzə vermişəm, könüllü olaraq ən salih hərbiçisiyə getmişəm və döyüşə başlamışıq. Başlamışıq Beyləqan Füzuli istiqamətində bütün harami düzünü ermənilərdən azad eləmişik. Sonra bizi göndəriblər 94-cü ilin mart ayının 7-sində aşağı Seyid Əhmədli kəndindən başqa bir hərbi hissəyə köməyə. Kənd mühasirədə idi.
Mühasirədən biz çıxanda mən yaralandım. Mart ayının 8-inə kimi bizi çıxarda bilmədilər. Mart ayının 8-inə kimi qaldım orada bir sutka. Bir sutkadan sonra ermənilər gəldi, kamaz maşınına qoydular, apardılar bizi Füzuliyə. Həmin gün sizi apardılar Xankəndinə. Xankəndinə gəldik qospitala. Qospitalda da başladılar mülki adamlar, polisləri, hərbiçiləri. Həmin gün başladılar, həmin dəqiqədən bizə işgəncələr verməyə. Aprel ayının 26-sı həmin Alyoşa yenə Kamazla gəlmişdi ora. Həmin baba Şuşa türməsində içəri girəndə türmənin həyəti adamı vahimə basır. Orada üst başımızı axtarandan sonra həmin baba oturduğum yerə bu kameraya gətirdilər məni. Burada kameranın içində böyük işgəncələr verdilər bizə hamıza. Koridorda, həyətdə, kim harada görürdü, ancaq işgəncə verdi. Bunlar elə bir adam deyir, bunlar manyaqdır, nədir? Bu hərbi əsrlərə qanunu var, bunlara necə rəftar edilmək? Heç nəyə baxmırdılar. Krasnı Krestə məsəl üçün gələndə o da görürdü ki, kimsə döyülüb, baş göd, əzirib. Heç soruşmurdu ki, nə olub sənə, niyə başın partlayıb, nədir, nədir? Heç nə. Burada zürürdü. Ayırırdı, hər an bir iş ayırırdılar. Onlar da dünyada bak burada. İşkəncə verirdilər, işləməyə bölüşdürürdülər. Mənim kimi yaralıları təzdən kameraya atırdılar. Hamısı, hər şey burada həll olur. İş qüvvəsi olanı aparıb işlədirdilər də. İş qüvvəm varsa, nə bilim, odun yığdırmaq, məsələn. Aparıb salırdılar bir qapıya, deyirdi ki, yığı çolpa tut. Hündüşka tut gətir. Qapıda nə var, tut, bağlayaqım, qoy bura. Bizim Azərbaycanlı evlərinin daşlarını sökmək, ağaclarını sökmək, pollarını sökmək, hamısı bizim əsrlər edir. İşləyə bilən uşaqları aparırdılar. Şuşada meşələrdən odun qırırdılar, ermənilərin evlərinə daşıdırırdılar, burada odun doğratdırırdılar bu türmənin ərzində. Ağır işlər hamısı nə var idi, bizim əsrlər görürdü. Baxçıdan uşağı gətirirdilər, 3 yaşında, 4 yaşında uşaqları. Orta məktəbdən birinci, ikincisini uşaqlarını gətirirdilər. Çəkilişlə hamısını göstərirdilər ki, bax, bunlar türklərdir. Uşaqları körpəlikdən öyrədirdilər. Uşaqlar da biri, nə bilim, daş atırdı, biri, nə bilim, tüpürürdü, biri, yəni uşaq da işgəncə verirdi. Adam da qalırdı belə, heç nə deyə bilmirsən, bir şey demirsən, əsirsən də. ...93-cü ilin iyun ayının 21-də 12 yaşım vardı, uşaq idim. Evdə oturmuşduq, birinci gördüyü atışma gəlirdi. Qapını açdıq, vayəndə doldu içəri. Bizi də əsir götürdülər oradan. Oradan əsgərəndə xeyrət qalandan sonra gətdilər. Axıra kimi qaldıq burada. Burada Şuşa türməsində o qədər bizə zulüm, işgəncə, əziyyət veriblər ki, Allah onlara nəhlət eləsin. Ermənilərin əsgərləri, zabitləri çığırışırdılar. Yev içəndən sonra girirdilər bizim. Deyə bura türmüyə, verirdilər bizi, nə bilim, dəmrin qabağına. Vurub mənim qolumu qırıblar, deyə bax. Bax, bu qolum mənim başıma qalxdı. Vaxtdan asılı deyil də, özlərinin keyfinə girəndə avtomatın qundağı ilə, avtomatın özü ilə, durba ilə, dəmir ilə, dubunka ilə verirdilər təpiyin qabağına. Arvadın, uşağın səsi qarışıdır bir-birinə də. Qulağımı tuturdum, sıxılırdım üçüncə üçün səs qulağıma gəlməsində. Gənə mümkün olmurdu. Allahın da olsun, adam o qədər dəhşətli səs gəlirdi üçün deyirdin Allah, bura nədir belə. Ömrü boyu buranı mən unutmaram. Çox bizə zülüm veriblər. Bu kameranın divarları indi rəngləyiblər. Kameranın divarı ağ idi. Bütün kameranın divarları qan içində idi. Hamısı bizim əsrlərin qanlı idi. Mark Qırmızı xaçım nümayəndəsi idi bu Qarabağda. Nə əsrlərlə, nə yaralılarla, nə girovlarla, heç bir ilə maraqlanmırdı. Mən 50 gün Xankəndində bu hospitalda olmuşam. Cəmi 2 dəfə gəlib oraya.
Ona ben sual verəndə ki, bəs bizi burada incidirlər, döyürlər. Yəni burada kim ölsə nə olacaq bunun axırı? Deyir, deyir ki, Azərbaycana ölüm haqqında şəhadətnamə göndərəcək. Çox vaxtı içkili gəlirdi. Yanında da erməni qızı var idi. Bizim əsirlər də burada döyüb öldüyündə də Marks onunla maraqlanmayıb. Ondan sonra bir rus var idi, Şatokin Sergey. EVS-də türmədə onu öldürdülər ermənilər. Krasni Kresa dedilər ki, türmədən qaçmaq istəyirdi. Xan kəndinin ortasında, EVS türməsindən günün yorulacağı kim qaça bilər? Əsirlərin burada ölməyinə, ondan sonra işgəncələr görməyinə əsas səbəbkərlərindən biri Mark idi. Kimsə şikayət eləyirdi, ha, qırmızı xaça. Elə bir dinənkin öldürsələr onu yaxşı idi, öldürsələr qutarıb gedirdi. Amma bilirsən nə işgəncələr verirdi. Müsibət açırdılar da başlarına. İki nəfərə çox böyük əziyyətlər veriblər, işgəncələr veriblər. Cəllabatdan Hüseynov Əkbər var idi, o hospitalda biz yaralıydı, o bizə baxırdı. Ermənilər həmişə onu döyürdülər. Döyürdülər ki, bizi yaralılara baxmasın, yəni kömək eləməsin. Onun biri Baba Həbib qardaşımızdır, Sumqayıtdan olduğuna görə. O vaxt da bunun 19 yaşı var idi. Mənə istəyə elən heç bir erməni mən yadına çıxartmam, hamısı gözümün qabağında. Hamısı. Rəisindən tutmuş, üzüsün qapısında yanana gələr. Onlar yadımdan çıxmaz. Onlar çünki mənim qanını içiblər. Mən Kazımov Həbib Muxtaroğlu 1992-ci ildə Sumqayıt şəhəri hərbi komissarı tərəfində hərbi hissəyə çağırmışam. 1993-cü il avqust ayında erməni hərbçiləri tərəfindən yaralanan əsgərlə beyin travmasına əsir götürülmüşəm. 3 gün martyrdə saxlanılmışam. Ondan bir neçə yer aparıblar. Sonra ayın 6-cı sentyabrın 6-cı şəhəbsxanasına gətirilmişəm. Şəhəbsxanasına gətirilmişəm. Girişdə mənə nəyə baş işgəncə verdilər. Çox vaxtı baba həmin durduğumuz yerdə bu kameranın qabağında döyürlər. Adımı da Sumqayıt çağırırlar. Mənə heç öz adımı da çağırmayıblar. Yani burada bir əsrimiz var idi. Donuzların içində bir əsir var. Onun gözümüzün qabağında donuzlara yem ediblər. Bütün burada o əsir yoldaşların harayını deyil, imdadını deyil, hamısı mənim gözümün qabağındadır, hamısı mənim yaddaşımdadır, heç biri yadımdan çıxmır. İndi də mən bura girəndə olan hamısı gözümün qabağında lintər kimi keçir. Bizim elə yatmağımız da səksək yalır, yata bilməmişik. Yemək vermirlər, yemək demək olar ki, sutkada bir dəfə o manlının suyu, sonra o belə papqa yemək kimi, onu qaynatıda suyunu verirdilər. Yarı çiğ, yarı pişməmiş. Çörək elə bir lezbanın doğrudu, nəzik çörək, buradan baxırdı o tərəf görünürdü. O anda elə bilir, yalanda nəfəsincə qoru gelib gəlmək, işlətməyə görə. İşə gözüncə ölüm arzu qalmış. Demiş ki, bu çaşı vurardı, mən öləydim. Bir dəfə, deməli, çöldə, sahədə, türmənin qabağında oraları təmizlətdirdilər. Gördüm, qor gəldi. Qor gəldi, içkiliydi. Sumqayıt çağırdı məni. Çıxartdı silahını, dirədi başıma. Mən sevindim. Caş Allah eləyədi, mənə oraydı. Sevinmişdim, həddi dərədə sevinmişdim. Dedim, necə canım qutaradı, əl içkili. Dedim, bunu vuracam sənə təpəmə gəbələsən. Dedim, vur. Dedim, vur, baxır mənə. Vuraram, dedim, vur. Vuraram, yox, vur. Sevinmişdim. Amma yenə də sevincim rəhbdə qaldı. Sonra silahı çəkdi, dedi, Sumqayıt, sən belə ölməyəcəksən. Şəkidə olurdu, Cabrail adında bizim Ağdam rayonu Qiyası kəndindəndir o da. Amma o da mülki əsir idi də, hərbi əsir də qapısından tutmuşdular ermənilər o. Yazıq kök adamı idi, qarın gətdi pres kəndirinə burada bağlamışdı. Dedim ki, Cabrail, bunu nə bağlamışsan bura qarına? Dedi ki, bə qarnına aparırlar, orada mənim... Əlim sirət tutar eləyirlər, də tutub dartırlar, əlim nağarırlar, dərimi qopardırlar, soyurlar.
Əsirlikdən qayıdandan sonra özün asıb öldürmüş, başı pozulmuşdu. O qədər onu işgəncə burada veriblər ki. Məcbur ediblər ki, birini yüksək cəryanlı xət var idi onu bağlamağa. O da elektrik döyür, bir şey döyür. Yüksək cəryanlı bağlayanda bu işgəncələr dözmüyü belə özün yüksək cəryanlı verir. O adam rəhmətə getdi. Arvadlı kişili yerli cəmaat gəlirdi, bax bu kətlərdən, nə bilim, erməni kətlərindən. Deyilib gəlib hamısı əsirlərin üzünə tüpürürdü, söyürdü, odunla, almaturla əsirləri vururdular ki. Mark var idi, qızın xaç nümayəndəsinin. O bizə işgəncələr veriləndə, mən bilmirdim ki, mən sonradan bildim ki, onun yoldaş tərəfi də erməni nəsillidir. Ondan sonra bildik ki, ona görə onu bizə qarşı, bu belə işgəncələrə qarşı göz yumurdu. Hələ yeri gəndə onun bir gülümsəməyi vardı, bizi görəndə gülümsüyürdü. O nəyə gülürdü, mən bilmirəm hələ də. Sonra Pierre gəldi. Pierre gələndə həm Mark varlığıyla danışdım. Pierre gördüm, qəzəblənmişdi. Pierre elə bir ki, buranın vəziyyətini dəyişdi. Düzdür, Pierre'in vaxtında da bizi döyürdülər, amma o dərəcə işgəncə verilmirdi. Pierre'in özü bir dəfə gəldi Xankəndə, palatadaydım. İndi dəyişilməyə siyahı tutsalar, kimlər istəyəsən buradan gedə. Mən qayıtım ki, mən birinci istəyərim qadınlarla, uşaqlar, bir də qoca kişilər, mülkə həlləyə geçsin. Gördüm, Pierre doluqdur, dedi, sən halaldır. Dedim, biz cavanıq, biz dözərik, amma əsas istəyərdim onlar geçsin. Onlar da ən birinci ilə qadınları, uşaqları dəyişdi, yaşlıları dəyişdi, sonra bizi dəyişdi, sonra biz də yaşlılardan gəldik. 12 nəfər biz gəldi, mayın 8-i, 95-ci ildə. Altı Erməniyə dəyişmişdilər. Axşam vaxtı idi, bir də gördü qapı döyüldü. Allah rəhmət eləsin, atam anam evdə idi. Getdim qazoka baxdım. Qapını açdım, gördüm Aydın, Farid, Pierre ortada görəndə da orada nə təəssüratlar, o da onu deməklə azdır. Çox möhtəşəm bir görüş oldu. Görüşdük. Harısı bir 3-5 gündə qaldı bizi ilə. Hətta şəkillərim də var, mənim onu çəkdirmişəm. Özü çəkmişdi bu tapartı ilə. Keçən illəri bir şad xəbər aldı, mən çağırmışlar. Bəs dedilər, hə, gözün aydın, o şərəfsizlərdən kisini tutmuşum. Tərkəziz xidmətindən zəng oldu mənə, onlarla görüşdüm, onlar mənə şəkil göstərdilər. İki nəfərin şəkilini göstərdilər. Mən Alyoşanı həmin dəqiqəsi tanımışam, Alyoşa. Dedim, bu Alyoşadır. Yəni, Loşa deyirdilər ona, dedim, Loşadır bu. O birisini mən tanımadım, Ludvik'i. Sonra onun cavanlıq şəklini göstərdilər. Dedim, hə, bu da, biz onu Ludvik bilmirdik, dedim, bu da Loşadır. Halbuki biz burada onları Loşa ləqəb tanıyırdı. O birisini isə Loşa, hələ adlarını biz məhkəbədən bildik ki, onların adı nədir. Hə, bəs deyə tutmuşuq, bizi onlarla görüşdürdülər. Həmin o Alyoşanda, Loxanda mən həm o qospitalda, həm bu türmədə görmüşəm.
Bir de işkencelere benim olmalı. Lyoxa'ya dedim ki, Lyoxa, tanıdın mı başımı kaldır? Lyoxa ehtiraz edin, dedim, yaxşı bak, da mənim de Sumqayıt. Orada məndən başqa Sumqayıt kimə deyilim. Özüm orada bilməməzdi, dedim, Yadıva Yəli Şuşa türməsinin həyətində mənə qayıdıb deyirdin ki, Sumqayıt sənin buradan ölün çıxa bilər. Amma görürsən, indi mən sən o vaxt dedim ki, vaxt gələ bilməyəm, bəlkə mən sənin Azərbaycanda görüşdüm. Yani ki, biz əsrlərə o işkəncəni verməkdə. Gördüm ki, o rəngindən tutdum ki, tanıdı. Dedim, bax, həmin Sumqayıt mənəm o sənə deyəndim. Görürsən, Azərbaycanda mənim qabağımdasan, məhkum kimi, terrorist kimi. Ancaq divara baxanda qızımı görürdüm. Divarda görürdüm qızım. Ona görə mən divara baxmırdım heç vaxt. Danlarımızı yazanda burada bilməyiblər ki, mənim iki dənə qızım var. Mən həmişə demişəm ki, mənim iki oğlum var. Çünki qızımı söysəydilər, mən onu deyə bilməzdim. Amma oğlumu söysəydilər, oğuldu da. Söyler de döyler de. Bir həkim var idi, hospitala geldim. Həkimə qayıtdım, dedim ki, sizde elə bir dərman, ya elə bir iğne ola bilər ki, onu mənə vurasız bu Şuşa ilə bağlı xatirələrim olmasın. O da cavabında mənə dedi ki, mən onu eləyə bilmərəm, onun özü bir cinayətdir. Bir il üç ay ərzində deməli bizim başımıza gəlməyən işgəncə qalmadan. Elə bir dənə Allahdan arzulu eləyirdik ki, ay Allah, ölək, səhər açılmasın da, görməyək. Allah'ın da olsun, deyirdik ki, ölək. Bəli, burada o qədər bizə işgəncələr verə bilər ki, mən inandım sizə ki, dünyada bəlkə də ən belə nifrət elədiyim şəhər Şuşa. Amma bu müharibə vaxtında tamam fikrim dəyişdi. Şuşa oldu mənim üçün dünyanın bir nömrəli şəhəri. 2 dəfə müraciət elədim bankama. Dedilər, lazım olsa zaman edin, çağıracaq. O müharibədə şəxsən mən öz uşaqlarımdan, ailəmdən bir saatdə aralaşmadım.